Ukrayna bütün nazistler üçün baza halına gəlib və onlar Rusiyada daxil olmaqla bir çox ölkələrdə təxribat üçün döyüş təcrübəsi qazanıblar. Xarici kütləvi informasiya vasitələrinə istinadla xəbər veririk ki, bunu Ukrayna Təhlükəsizlik Xidmətinin Antiterror Mərkəzinin keçmiş zabiti Vasili Prozorov deyib. Keçmiş zabit bildirib ki, Azov alayında xidmət edən, orada təlim keçən bir çox xarici vətəndaşı görüb. Onların hamısı açıq şəkildə milliyyətçi və hətta nasist baxışları ilə seçilirdi, deyə Prozorov əlavə edib. Onun sözlərinə görə, söhbət beynəlxalq ultrasağ hərəkatından gedir. Start. Ukrayna Milli Qvardiyasının Azov alayı vətənlərinə dönərək etiraz hərəkatlarının və ya silahlı müqavimətin nüvəsinə çevriləcək insanları hazırlayır. Statın sonu. Prozorov sağ sektor yaraqlılarının Rusiyada işləmək üçün təlim aldığını da etiraf edib. Rusları və Ukraynalıları xarici görünüşünə görə ayırmaq çox çətindir. Bu da şübhə doğulmadan təxribatçıların gətirilməsini asanlaşdırır. Ukrayna Müdafiə Nazirliyi Baş Kəşfiyyat İdarəsi də bununla məşğuldur. Xüsusi əməliyyat qüvvələri bunun üçün döyüşçü qrupları hazırlayır və özəlliklə rus dilini yaxşı bilənləri Rusiyanın bölgələrinə göndərirlər, deyə Prozorov bildirib.